Gürcüstanın Tbilisi və Batumi şəhərlərində etiraz aksiyaları keçirilib. Etirazlara səbəb Amirani kinoteatrında yayımlanan İsveç Gürcüstan istehsalı olan daha sonra biz rəqs etdiyi filmi olub. Ekran əsərinin mövzusu iki kişinin qeyri-ənənəvi cinsi orientasiyası haqqında olduğundan yüzlərlə insan filmə etiraz edib. Gürcüstan Marşı Milli Hərəkatının lideri Sandro Bergadze bildirib ki, aksiyacılar filmin heyətinə yox, ekran əsərində olan hadisələrə etiraz edib. Bir qrup etirazçı üzərində LGBT-yə yox yazılmış bayraqlar yandırıb. Onlar daha sonra pirotexniki vasitələr partladıb. Nəticədə bir neçə polis əməkdaşı xəsarət alıb. Aksiyaların keçirildiyi əraziyə xeyli sayda polis və xüsusi təhlükəsizlik xidməti əməkdaşları cəlb olunub. Polis etirazçıların kinoteatr binasına daxil olmasının qarşısını almaq üçün canlı sədd yaradıb. Etiraz aksiyaları Tbilisi ilə yanaşı Batumi şəhərində Apollo kinoteatrının yaxınlığında da keçirilib. Filmin ölkə üzrə nümayişlərinə Gürcüstan patriarxlığı da etiraz edib. Gürcüstan Daxili İşlər Nazirliyindən verilən məlumata görə hüquq mühafizə orqanı əməkdaşlarının qanuni əmrinə tabe olmamaq və kiçik xuliqanlıq maddələri ilə ümumilikdə 28 nəfər saxlanılıb. Onlardan 25 nəfər Tbilisi, 3 nəfər isə Batumi sakinləridir.